Həzrət Əlidən demişəm ki, doğulan kimi Möminun surəsini oxudu. Ki, bəs bu necə olur ki, bu Quran hələ nazil olmamış Həzrət Əli Quran ayəsi oxuyur? Niyə şəkkə düşürsən? Git biraz az vərəqlə. Quranda Allah Məryəm surəsində Həzrət İsa deyir ki, beşikdə danışır. Deyir, mən Allahın quluyam, mənə kitab nazil olub. Beşikdə deyir hələ. Beşikdə haçan kitab nazil olub? Peyğəmbərliyə çatlayıb hələ. İncildən xəbər yoxdur. Məsumlar nur aləmində kitabın həqiqətini əks eləyiblər. Onlar dünyaya gələndən sonra kitab onlara bu dünyanın qaydasına uyğun tərif cümlə şəklində nazil olub. Amma o həqiqət onların qəlblərinə nur aləmində nazil olub. Qət təbəyyənər rüşdü minəl-qəy. Quran deyir, haqq nahaqdan ayrılıb. Amma elə yox ki, girən kimi görəsən. Prosesdir bu. Gərək bir yerə gəlib çatasan ki, sənin üçün ayrılsın. Buyurur ki, təqvalı olun ki, sizin üçün furqan verin. Furqan nədir? Haqqı nahaqdan seçən bir nur.